Salam, hər vaxtınız xeyirli olsun. Masazırda Dənəcəyə yaxın, Qurtuluş yaşayış məscəfinə yaxın. Belə bir 2 otaqlı həyət evi satışa çıxıb. Ev 7 daş köçürülüdür. Geniş önündür zirzəmisi var, kombi var evdə. Qaz, su, işıq daimidir. Geniş bir həyəti qalıbdır. Həyət halısı 3 metrənin 15 metrə uzunluğunda həyəti qalıb. Su saybacı var. Geniş qeyd etdim ki, zirzəməsi var. İndi qapı bağlıdır. Yəni zirzəməyə baxa bilmirsiniz, yalnız kombi də elə evdə var, radiatorlar var. İndi isə evə daxil olaq. Bir də var evin həyətini göstərim. Geniş bir həyəti var. Yəni 2-3 maşın yerləşərsiniz. Evə daxil olduqda geniş bir dəhlizi var. Dediyim kimi kombi evdə var. Dəhlizdən sol tərəfdə belə bir zallı otağı var, yəni qonaq otağı kimi tanıdığımız. Geniş bir zallı otağıdır. 16-17 kvadratlıq zallı otağıdır. Otaqlar emulsiya vurulubdur. Yəni fasad emulsiya vurulub, döşəməsi taxtadır, bağlanıbdır. Və burada bir İçə yaşaş yoxdur, ocaqda işıq yanmır. Və bu yataq otağıdır. Bir yataq otağı. Bura isə mətbəxi. Ev 2 otaqdan ibarətdir. Qeyd etdim ki, qaz, su, işıq daimidir. Fundament karkas betonludur qiyməti 33000 manat deyilir. Burası sanitar boşalır. 33000 manat deyilir, real alıcılara endirim olunacaqdır. Hər kim olarsa Allah xeyir versin.